populyar məhəbbət tamaşaçılar Zaman çarkını izləyib və bir-birinə maraqlı məqamla yadda qalmışdı. 21 fevral tarixə az öncələ əlamətdar günlərlə bağlı biz e, rubrikalarımızda da biz, e, daha bir daha ətraflı danışacağıq və bir də xatırladım üstlədə qulağımız var. Əcilənli vətəndaşlar, Türkiyə vətəndaşı və mali vətəndaşı bizimlədir və ə, müəllim Əbülfət Qızıl bizimlədir. Əlbəttə müəllim, ə, Azərbaycan dili dərslikləri var və biz Azərbaycan dili dərsləri kifayət qədər məktəblərdə təbliğ olunur və dərs saatları ayrılır. Azərbaycan dili tam şəkildə öyrətmək üçün başqa hansı ə, belə də işlər görülür ki, Azərbaycan dili olduğu kimi çatdırılsın dərəcə təhsildə gənclərin. Son dövrlərdə tədrisə verilən tərabillərdə xeyli irəlləmişəmə gəldi. Yəni son dövrlərdə deməli kürükləm tərtiqi ilə əlaqədar olaraq ayrı-ayrı -ayr uşaqların keçirilməsi, sonra texniki təlim vasitələrindən xüsusi ilə istifadə olunma istiqamətində, yəni kompüterləşdirmə xüsusi deməli yer tutur və onu da deyim ki, dərs librlərinin tərtibatından şəxsən mən özüm razı deyiləm. Ona görə razı deyiləm ki, orada elə qəribə şeylər var ki, uşaqların Hardasa təfəkkür tərzinə uyğun gəlməyən və ya hətta bəsit formada verilən və ya hətta onların deyək ki, fikir və düşüncələrinin inkişafına o qədər də imkan verməyən elə mövzular var və elə çalışmalar var ki, bu çalışmalarla uşaqlara faktiki olaraq bir şey vermək mümkün deyil. Ancaq son dövrlərdə bizim aldığımız məlumata görə dərsliklərə yenidən baxış keçirilir və yeni, daha kamil dərsliklərin hazırlanması və şagirdlər ehteyaminə verilməsi istiqamətində dərsət yönlü şatlanır. Və hər halda biz bizim üçün çox sevindirici məqamdır ki, o işlər görülür. Çünki elə məktəblərdən başlayır hər şey və ilk dəfə biz evimizdə biz o dilimizi öz valideynlərimizdən eşitirik ki, düzgün formada və o da bizim artıq həddə olur bizdə və hər halda valideynlərimiz üzv növbədə Azərbaycan dilini düzgün təbliğ etməlidir uşaqlar üçün. Və Türkiyə vətəndaşına bir də müraciət edim. Sizdə hansısa bir ə, kimsə varmı ki, məs Azərbaycan dilini öyrətmək üçün cəhd etsin, sizə şərait yaratsın ki, siz Azərbaycan dilinə müəyyən sözləri öyrənəsiniz. Yok ben yalnız öğreniyorum çünkü e, Azerbaycan bozcuları var. Onlarla e, dinleyerek her gün öyle e, yavaş yavaş öğrenmeye başladım ama çok da iyi değil. <laughs> o, siz ilk e, Azerbaycan'a geldiğiniz zaman Tovuz'da Tovuza geldiniz. Evet. E, o sizin için e, bir kadar yani bir müddet çetinlikler yarattı mı? hasta dili e, yani Azerbaycan diline alışım. Eee yani bizim dili. zor cil o kadar zor değil çünkü e, ben dört dil konuşuyorum. Farklı farklı ülkelerde oldum. Ona göre bu yıl daha çabuk öğrenebildim Azerbaycan dilini. Daha iyi başa düşüyorum konuşabiliyorum daha. Yəni siz, Azərbaycan dili e, həm də türk dilinə yaxın olduğu üçün e, daha asan. E, daha asan. Nənki digər ölkələrdən üstən e, ilmançılar daha çətin olurlar. Əlbəttə, siz bilirsiniz. Və e, siz e, sizcə ən asan yolu nə ola bilər ki, və o əcnəbi vətəndaşlar Azərbaycan yaşayırlarsa, onlar dili öyrənmək üçün asan nə ola bilər ki, asan yolu nədir? Öyrənmək üçün bönc televizorlara baxmaq lazımdır. Bir də e, həp Azərbaycan insanları ilə olmaq lazımdır folkloru yaşa insanlar olmaq lazımdır. Bəli. Yoxsa Veya, e, Mənim fikrimcə dilin öyrənməsi üçün ən vacib məsələlərdən biri ünsiyyətdir. Mhm. Uh -huh. Və o zaman o ünsiyyətdə olduğun halda sənin əgər e, əcnəbi bir vətəndaşdsa o adam Azərbaycan dilini öyrənmək istəyirsə, onun yanında e, əzəli vətəndaşı olması, ikisinin olması düzgün deyil. Bici nəfər olsun? Uh -huh. Onun başqa e, deməli əzəli vətəndaş olmasın. Onca Azərbaycanlılarla mütemadi müxəlimədə olsunlar ki, onda ist istər istəməz öyrənəcəklər. Bir də ki, danışıq kitabları çox vacib lazımdır. Yəni, deyək ki, müəllif Azərbaycan dilində danışıq kitabı və yaxud da Azəri türkçəsi ilə Türkiyə türkçəsi arasındakı danışıq kitabçalarının olması vacib şərtlərdəndir. Necə ki, almanca, ingiliscə, nə bilim mən, fransızca, azərbaycanca və illəf-əxərəkitin kimi darslıq kitabları var və onlardan mütəmadi istifadə olunur. Hər halda çox yaxşı vurulduğu dil övətməlim var. Elə kitablar, Azərbaycan dilin əlifbaqrafik qaydalarını öyrədən e, kitablarımız var ki, e, lüğətlərimiz var ki, Azərbaycan dilində sözlər. Necə ki, bizdə Azərbaycanda yaşayan gənclər, Azərbaycanda olan insanlar digər dilləri öyrənməyə cəhd edidilər, hansı lüğətlərlə və hansı kurslarda iştirak edidilər, əlifbət məlum. E, məncə, mən özür istəyirəm, e, siz yəqin Azərbaycan dilinin Orfoqrafiya lüğəti və ya ortoqrafiya lüğəti haqqında danışırsınızsa, o hələ e, deyək ki, dili öyrənmək üçün o qədər də yetərli deyil. Birinci növbədə danışığı öyrənmək lazımdır. Mən danışıq kitabı dedim. Başqacür demədi. E, i̇kinci bir tərəfdən, hər bir kəs dili öyrənən kəs, istər azərbaycanlı olsun, istər qeyri-azərbaycanlı olsun, o öyrənərkən bilməlidir ki, hər bir dilin özünə məxsus danışıq ərzinin qanunlarını özündə ehtiva edən, cəmləşdirən deməli qanunlar var. Buna arfaepiya deyirlər. Və bir də yazı təliminin doğruluğunu təsdiq edən bir təlim var. Buna arfaqrafiya deyirlər. Yəni elə adamlar var danışarkən bəzən görürsən danışığın özünü yazılı formadakı kimi təqdim eləyirlər. Məsəl üçün mən səndən incimişəm deyirlər. Səndən incimişəm demək olmaz. Səndən incimişəm demək olar. Yəni bax belə. Hər halda siz e, yaxşı vurğuluyursunuz Əli Paşa, amma mən ilə sözümü ona gətirməyisən. Bəzən danışıq dil elə tam Yəni səlis tanışmaq demək deyil. Azərbaycan dilinin oxurdalıqları unutdur ilə Azərbaycan vətəndaşlarında da olur belə məqamlar ki, bəzən ilə biz çox istifadə etdiyimizə türk sözləri, Türkiyədən keçmiş sözlər, o cümlədən Ruslardan keçmiş sözlər və bu da elə dilimizə xəlar gətirmək deməkdir. Bu ə, təbii ki ayrı bir müzakirə mövzusudur, amma elə bu məqamda əməkdaşımız bir balaca araşdırma edib ana dillə bağlı yanı başğetimizi izləyək, yenidən studiyada söhbətimizi davam etdirəcək. Hər bir millətin maddi və mənəvi irsini qoruyan, inkişaf ettirən ən mühüm vasitədir. Hər bir insan öz ana dilini yaxşı bilməli və onu qorumalıdır. Danışmaq, nitqlə ünsiyyətdə olmaq insana digər yaradıcılardan fərqləndirən ən vacib xüsiyyətdir. Qanun rəyyi yer kürəsində hər bir millətə yaşamaq üçün ayrıca məkan, coğrafi ərazi ayırdığı kimi, dil ünsiyyət müxtəlifliyi də verir. Hər bir insanın öz ana dilində danışması, yazıb oxuması ona verilən ən böyük haqqdır. 1999-cu ildə fevral ayının 21-i beynəlxalq ana dili günü elan edilib. Ana dili insanın mənəvi aləminin zənginləşməsində, dünya görüşünün genişlənməsində, mükəmməl təhsil almasında öz soydaşları ilə əlaqə qurmasında mühüm rol oynayır. Azərbaycan dili İran İslam Respublikasında yaşayan soydaşlarımızın da ana dilidir. Rusiyada, Amerikada, Türkiyədə və Qərbi Avropa ölkələrində də azərbaycanlılar yaşayır. Belə baxmayaraq Azərbaycanlılar bir-birlərini sərbəst anlayırlar. Beləliklə yer üzündə Azərbaycan dilində danışan 30 milyondan çox adam yaşayır. Dil insanlıq tarixinin ən böyük tapıntısıdır. Bu tapıntı ilə insanlar dünyanı qavrayır, qavrayışlarını başqalarına ötürürlər. Bəşəriyyət bu vasitə ilə özlü tənhalıqdan qurtarıb cəmiyyətdə yaşamağa başlayıb. Demək dil olmasaydı cəmiyyət də yarana bilməzdi. Ana dilimizin öyrənilməsi üçün hər kəs, o cümlədən evdə valideynlər, məktəb dövründə isə müəllimlər əllərindən gələnə etməlidir. Azərbaycan dili ləqəb dövlət qayğısı da bu dilin milli dəyərləri içərisində ən qiymətliisi olduğunu sübut edir. Bu dil həyata sərfisini hopduran məxluqun dili, ayaqlar altı pehrist olan ananın dilidir. Bu dil nizamilərin, nəsimilərin, fətailərin, fadəklərin dilidir. Xalqımızın ən qiymətli sərvətidir. Əlbəttə ki, də insanlar yaşat olsa da dil hər zaman var. Ana dilimizi olduğu kimi gələcək nəsillərə çatdırmaq da hər birimizin müqəddəs borcudur.